Salamlar, əziz və dəyərliz izləyicilərim. Biz artıq Azərbaycan dilinin 1-ci hissə test toplusundan kömətin kisələrinin, bütün kömətin kisələrinin testlərini yekunlaşdırdıq və mən qərarə gəldim ki, bu gün biz kömətin kisələrinin omonimli və sinonimli mövzuna baxaq. Bundan sonrakı videoda da bu mövzudan sonrakı, o, kömətin kisələri haqqında bütün kömətin kisələrinin ümumiləşdirilməsi var. Yəni kömətin kisələri ümumi testlər. Ona baxarıq. Gəlin başlayaq. Deməli, qosma və əvəzlik kimi istifadə olunan sözü müəyyən edin. Deməli, burada hər biri bunların qosma ola bilər, amma aralarından həm də əvəzlik ola bilən sadəcə kimi var. Məsələn, deyirəm ki, kimi yağızı yazır, kimi şəkil çəkirdi. Burada kimi e, əvəzlik oldu. Amma desəm ki, o evə kimi onla getmişdi, ya da desəm ki, o sənin kimi qızdı, burada qosma olacaq. O zaman Cavab B variantı olacaq. Həm əvəzlik, həm də ədət kimi istifadə olunan sözləri müəyyən edin. Deməli, mən bu suallarda sizə tövsiyə edirəm ki, siz baxın ki, e, deməli, variantdakı hər hansı bir söz bu şərtə uyursa, yəni həm əvəzlik, həm də ədət ola bilmirsə, yəni əvəzlik olur, məsələn, ədət ola bilmirsə, siz o variantı tamamilə atın. İndi məsələn baxın, bu həm o İndi burada bu biz bilirik ki şərh əvəzlikdir. Amma ədat ki müstəna bilmədiyinə görə bu variantı atdım. Çünki bizə deyir ki, hamısı bu şarta uymaaldı. Hamı elə məs. Hamı da bilirik ki, əvəzlik ola bilər. Amma ədat ola bilmədiyinə görə bunu da atdım. Necə, elə belə. Aha bu qalsın. Deməli, necə, niyə, neçə. Niyə və neçə e, sadəcə əvəzlik ola bilər. Amma necə həm ədat, həm də əvəzlik ola bilər. Ona görə ya, niyə ilə neçə bu şarta uymadığına görə onu da atdım. Belə bax ancaq. Belə burada həm əvəzlik olur, həm də ədət olur, amma bax ədət olur, əmr ədəti, amma əvəzlik ola bilmir. Ancaq da, deməli, bağlayıcı olur, bir də ədət olur, amma ə, yenə də əvəzlik ola bilmir. Ona görə bunda atırıq, cavab qalır E variant. Yaddınızda qalsın, elə və belə ədətləri data söz əvəzlikləri, ədət də deyə bilərlər. Yəni bunlar həm əvəzlik, həm də ədət ola bilər. Yalnızda qalsın. Elə və belə şərh əvəzlikləri həm ədət, həm də əvəzlik vəsəsində iştirak edir, çünki bu sualı çox soruşurlar. Həm əvəzlik, həm də ədət kimi işləyən sözlər məyənidir. Yenə də elə edəyək. Əsla heç kim, əsla burada Heçmən kim ayrıdı bu arada. Nəysə, bizə lazımdı ki, əsla olur, olmur. Əsla nəvəzli yollar, nə adadat atdıq. Ancaq ki daim, baxın, daim nəvəzli yollar, nə adadat bunu datdıq. Kimsə tək yalnız, kimsə əvəzli ola bilər, amma adadat ola bilmir bunu datdıq. Nə elə necə? Qalsın. Yəni Kars tək. Baxın, Karsla tək ədət ola bilər arzadatları, amma əvəzli ola bilmədiyinə görə bu variantı atırıq. Nə elə necə? Bunlar həm əvəzli, həm də azad olur. Həm həməzli həm də datad kimi çıxana biləcək sözləri müəyyən edin. Hara nə? Hara əvəzliyi ola bilər, amma ədət ola bilmir. Getdi. Tək necə? Bundan həm həməzli həm də datad olur. Bunu götürəcək. Tərəf qabaq. Bunlar həm qoşma olur, həm də isim olur, amma nə əvəzliyi, nə də datad olmur. Hər bütün bunlar təkin əvəzlikləridir. E, yəni həm əvəzlik olurlar, amma heç biri başqa bir nitq səsi olmur. Ona görə bunu da atırıq. Bunu da atdıq. Deməli belə, elə. Bir dəqiqə tək Necə tək. Bizdə əvəzli ola bilmir. Deməli variant bu deyilmiş. Tək əvəzli ola bilmədiyinə görə bunu atdıq. Amma təklə necə hər ikisi ədəd ola bilər. Yəni tək əvəzli ola bilmədiyinə görə bunu atırıq. Qalır cəvəranta dedik ki, elə və belə həm ədəd, həm də əvəzli kimi istifadə oluna bilər. Baxaq belə bir boşsa bunu görə bilərsiz. Vaxtı termiyəsiz deyə. Həm sifət, həm də ədəd kimi istifadə olunan sözlərzin məyənin edin. Baxın, bir bizdə say olur. Düzdür, ədəd ola bilər, amma say olur. Yəni sifət ola bilmir. Bu getdi. Sonra necə, nə? E, deməli, bunlar əvəzlik və ədad kimi istifadə edilə bilər. Baxın, burada demişdik biz. Harda dedik? Harda isə biz bunu dedik ki, necə vənə ədatla a deməli əvəzlik ola bilər, amma yəni e, sifət ola bilmir. Ona görə bunu götürmürük. Məs yalnız bunlar isə sifət ola bilmir, amma kisli ədat ola bilər. Ona görə yəni sifət ola bilmədiklərinə görə bunu da götürmürük. Ancaq təkcə Baxın, ancaq bizdə bağlayıcı olur, bir də ədət ola bilər, amma sifət ola bilmir. Ancaq ümumiyyətlə yadınızda qalsın ki, yəni köməkçi hissələri yalnız 2 dənə köməkçi hissəsi ola bilər. Qoşma daha doğrusu bağlayıcı ilə ədət, amma heç bir əsas nitq hissəsi vəsəsində heç də nə bilmir. Ona görə bu variantı da atdıq. Baxın, artıq tək. Bu ikisi həm sifət, həm də ədət kimi istifadə edilə bilər. Hətta tək Əzəf kimi də istənə bilər. Qoşma kimi də istənə bilər. Yəni birisə qıssası olur. Cavab aldı A variant. Deməli, hansı sözlər həm əvəzlik, həm də adət kimi istənə bilər? Baxın, deməli, təkdirsə bizdə ədət ola bilər, əvəzlik ola bilmir. Bunu atdıq. Kimi əvəzlik də ola bilər, adət də ola bilər. Bunu götürürük. Bir dəqiqə. Yox, ədət ola bilmir. Ədət ola bilmir. Bu deməli qoşma ola bilər. Qoşma və əvəzlik ola bilər. Bunu da götürmürük. Nə belə məs. Deməli məs sadəcə ədəd olur, əvəzlik ola bilmir. Bunu da atdıq. Nə belə. Nə bizdə əvəzlik ola bilər. Ədəd də ola bilər. Belə də eyni zamanda bizdə deyək elə-belə həm əvəzli, həm də dat olur. Deməli bu ikisini götürəcəyik, cavab olacaq B variantı. Hansı sözlər həm əvəzlik, həm də ədəd? Eləni görən kimi bunu götürürük. Eh necəni də götürürük. Nə ilə necə? Bu ikisi də həm əvəzlik, həm də dat ola bilər. Amma həminə götürə bilmərik, bu sadə təyin əvəzliyi olur. Tək götürə bilmərik, ona görə ki, bu əvəzlik e, ola bilmir, sadəcə ədət olur. Eh və sədd ola bilər, qosma da ola bilər, zərf də ola bilər, amma əvəzlik ola bilmir. Bu, bu isə əvəzlik ola bilər, amma ədət ola bilmir. Bu da getdi, qaldı 1 2 də variantda. Hansı cürə gədəki bütün qosmalar, bax mana diqqət edin. Bir uyğun almasa çıxardırsınız. Digər nitq hissələri ilə əməni təşkil edir. Qabaq ötrü sarı. Baxın, qabaq qoşmadı. Yəni qoşma kimi də istifadə edilə bilər, bir də biz bunu isim kimi də balqabağın qabaq da deyilər, o da olacaq, yəni isim kimi də istifadə edə bilərik. Ona görə bu oyun oldu, amma ötrü bizdə sadəcə qoşma ola bilər. Başqa heç bir nə əsas, nə də köməkçi xüsusiyyəti ola bilmir. Ona görə bu variantı atdıq. Sarı sonra tərəf. Sonra bizdə həm bağlayıcı olur, həm də bağlayıcı nə idi? Qoşma ola bilər, həm də zərf ola bilər. Əgər çıxızlıq hal şəklində sözdən sonra gəlsə, deməli qoşmadır. Əgər adi şəkildə gəlsə, zərfdir. Yəni deməli bütün qoşmalar yerin yəni, hissələrinə mane təşkil, təşkil etdi. Tərəf də isim də ola bilər, qoşma da ola bilər. Bu da oldu. Sarı da biz bunu deyə bilərik sarı qabı, bu olacaq sifət. Deyə bilərik ki, o anasının sarı gəldi, burada olacaq qoşma. Bir də deyə bilərik ki, gəl qolum sarı. Ə burda isə olacaq fel. Deməli bu da oldu. Cavab olacaq C variantı. Amma burada ötürü var, götürə bilmirik. Burada çünki var, çünki sadəcə deməli bağlayıcı ola bilər, başqa heç bir nisbəti ola bilmir, götürmürük. Burada da üçün var. Üçün isəcə qoşmalar, bunu götürmürük. Ötürü də dedim nə sadəcə qoşmalar. Hansı zərqdəki bütün qoşmalar digər hissələrinə homonimlik təşkil edir. Burada bu arada C variantı oldu da. Deməli burada da yenə dək ötrücən. Baxın, dəklə cən bizdə sadəcə qoşma ola bilər, ötrü də. Yəni bunu götürmürük. Doğru, əvvəl başqa. Başqa bizdə həm də sifət ola bilər, qoşmadan əlavə sifətdə ola bilər. Əvvəldə bizdə deməli qoşma da ola bilər, zərf də ola bilər. Əgər çıxırsa hal şəklində sözdən sonra gəlsə qoşmadır. Normal halda, adi halda gəlsə is zərfdir. Bunu da götürə bilərik. Doğru, doğru da sədd ola bilər, zərf də ola bilər, qoşma da ola bilər. Demək ki, cavab olacaq C. Amma burada üçün var. Üçün sadəcə qoşma olur. Cən bu da sadəcə qoşma olur. Savay bu da sadəcə deməli hmm, bu da qoşma olur sadəcə. Özgəy sarı üçün. Üçün burada sadəcə qoşma olduğuna görə bu variantı atırıq. Ötürü də burada sadəcə qoşma olduğuna görə bu variantı atırıq. Cavab oldu, demək ki C variantı. Sonra hansı cürgədə həm bağlayıcı, həm də ədəd kimi istənən sözlər verilmişdir? Baxın, hətta ki yəni. Yəni bağlayıcıda ola bilər, ədəd də ola bilər. Ki də bağlayıcıda ola bilər, ədəd də ola bilər. Hətta da bağlayıcıdır, bilirik ki, hətta həm qarşılaştırma bağlayıcısı ola bilər, həm də ədəd kimi işlənə bilər. Ədəd kimi işlənə bilər. Amma ki məğər hər cənd. Baxın, burada hər cənd bağlayıcı oluram, ədəd olur. Məgər ədət olur amma bağlayıcı olmur. Ki isə həm ədət olur həm də bağlayıcıdır və s-də götürmürük. Tək təkçə 1. 1 bizdə say ola bilər və ədət ola bilər amma bağlayıcı olmur. Bu variantı atdıq. Tək yalnız əgər əgər bizdə ədət olur bağlayıcı olmur. Bunu da atdıq. Sonra hətta bəs məsələn. Məsələn bizdə bağlayıcı olsa da belə ədət ola bilmir. Ona görə bunu da atdıq. Cavab oldu A variant. Həm ədət həm də səslik səslik məşdənə bilən sözləri müəyyən edən ə deməli təkcə axı ax bizdə sadəcə ədət olur. Yəni bunu götürmürük. Gördi, gör bizdə həm əmr ədəti, həm də fel olsa da belə di sadəcə əmr ədəti olur. Bunu da götürmürük. Qoy hətta qoy əmr ədətidir, həm də fel kimi ola bilər. Hətta isə e, düzdür, hətta hə, deməli ədətdən başqa həm də e, bağlayıcı ola bilər. Amma bizə deyir, əsas nitqisə, bağlayıcısınız nitqisə olmadığına görə bunu da götürmürük. Bir hətta, hətta var götürmürük am amma bir uyğun gəlir çünki bir həm ədət olur, həm də ki sifət kimi ola bilər. Ədəd də oxsa sak ola bilər. Necə? Tək, necə bizdə deməli əvəzlik ola bilər, ədət də ola bilər. E, yəni ədətimiz oldu, bir də əsas məqsəci əvəzlik oldu. Tək də kim? Dayaq dedim. Deməli tək ədət ola bilər. E, bundan başqa həm də qoşma ola bilər. Sən tək. Sənin tək dadoxu. Məsələn, Aysel tək. Amma necəndə dedikdəm necədir? Aha, tək, tək həm də sifətdə ola bilər, zərfdə ola bilər. Məsələn, tək oturmuşdur, burada zərf olacaq. Amma desəm ki, tək qız, burada isə sifət olacaq. Demək ki, bu da əsaslı səsdə ola bilirdi. S-ni də götürürük. Ancaq oldu s. Həmada, həm də səsdə kimi istənilən sözləri müəyyən edib. Da, hətta. Deməli, burada da ta, ə, adat olur, bağlayıcı da olur. Amma əsaslı nitəci ola bilmir bunu atdıq. Elə ki Burda da ki bağlayıcı da ədət də olur, amma məsələt nitəsi ola bilmir. Elə nə? Elə biz dedik ki, əvəzlik ola bililir, bir də ədət ola bilər. Ona görə bunu götürə bilərik. Nə də eyni zamanda əvəzlikdə ola bilər, ədət də ola bilər. Amma cavab oldu beyvəlandı. Amma hətta məs deməli məs bizdə sadəcə ədət olur başqa heç birin əsas ola bilmir. Hətta isə e, deməli ədət olur, bağlayıcı olur, amma bunlardan heç biri əsas nxitəsi olmadığından görə bu da götürmürük. Di gəlsənə. Bunların hər biri sadəcə əlat ola bilər. Yəni gəlsənə e, burda sana sənadır da. Yəni di də var həm də. Di isə sadəcə ədət ola bilər də bu. A, yəni feil falan ola bilər. Demə cavab oldu bizdə B variantı. Həm qoşma, həm də sifət kimi istifadə olunan sözləri müəyyən edin. Qədər kimi. Qədər bizdə qoşma olur, başqa heç bir şey olmur. Kimi qoşma olur, deməli əvəzlik olur. Belə. Sifət ola bilmədi. Tərəf qarşı. Tərəf bizdə sifət ola bilmir. Başqa doğru. Bunların hər biri sifət ola bilər, qoşma da ola bilər. Cavab olacaq B variantı. Savayı özgə. Ə özgə bizə sifət də ola bilər. Özgə insan, özgə dost, amma savayı bizdə qoşmadan başqa heç birinin xəssəsi ola bilmir. Bəri sonra. Bəri də yenə də ancaq qoşma olur. Sonra isə əvəz daha doğrusu səf də ola bilər, amma bəri olmadığına görə götürmürük. Cavab oldu B. Bizə doğru yönələn ittahamda doğru nisbət axtarırdıq. Bizə doğru. Baxın, yönlü hal şəkilçisi ilə sözdən sonra gəldiyinə görə doğru sözü bizdə qoşmadı. Amma doğru munasibət. Necə munasibət? Doğru munasibət. Sifətin sualına cavab verdiyinə görə bu isə sifətdir. Deməli olacaq bu qoşma, bu isə sifət. Yəni cavab demək C variantı. Hansı ədatlar ikinci şəxsin təkində işlənən feilin əmr şəkli ilə onomimdir? İkinci şəxsin təkində işlənən fel nədir? Məsələn deyirəm, gəl, gör, bax. Bunlar həm də nə ola bilər? Ədat ola bilər, düzdür? İndi gəlin baxaq. Göy bağ gör. Aha, elə burda biz bunların həm kimin çıxısını təkində olan fel kimi götürə bilərik, həm də cümlədə yerindən asıl olaraq, həm də adat kimi də götürə bilərik. Əmir ədatı. Demək cavab olacaq A variantı. Hansər ətlar digər köməkçi nitq hissələrinin omonimli təşkil edir köməkçi nitq hissələri ilə. Aha, yəni əsas nitq hissəsi ilə omonimli təşkil etdiyi bizə lazım deyil. Yəni təhcə, yəni ədat ola bilər, bağlayıcı ola bilər. Təhcə isə sadəcə ədat ola bilər. Yenə yəni, bir oğnalmadı. Ki, yəni ki bağlayıcı olur, ədət olur. Yəni bağlayıcı olur, ədət olur. Cavab olacaq D variantı. Bax belə. Baxın, bax bizdə əmr ədəti olur. Eyni zamanda fel də ola bilər. Amma bizə deyir köməkçi nitqəsi. Yəni ən azından bu omonim olsun, köməkçi nitqəsi ilə omonim olsun. Yəni məsələn, həm ədət ola bilirsə, bir tərəfdə bağlayıcı ola bilsin. Bu da ola bilmir. Getdi. Necə daha Necə bizdə düzdür, əvəzlikdə ola bilər, ədət ola bilər, amma daha sadəcə ədət ola bilər. Götürmürük. Ancaq necə? Ancaq bağlayıcı ola bilər, əvət ola bilər, necə də əvəzlik ola bilər, ədət ola bilər. Ancaq uyğun gəlmədiyinə görə bunu da götürmürük. C abold D variant. Hansı ədətlər digər köməkçi nitqselərlə homonimliyi təşkil edir? Yenə də köməkçi nitqselərlə deyir. Tək elə. Dedi ki, elə-belə əvəzlik və ədət olur. Yəni görürsüz, sadəcə ədət oldu. Yəni başqa bir köməkçi nitqseli ola bilmədi. Ona görə bunu atırıq. Məyər qoy. Qoy da biz dedik ki, e, sadəcə fel ilə əmr adatı olur. Ona görə bunu da götürmürük. Köməkçi hissəsi olmadı, başqa köməkçi hissəsi ədattan başqa. Ki necə? Baxın, bu ikisi e, ki həm bağlayıcı olur, həm ədət. Necə? Həm əvəzliyi olur, həm də ədət olur. Görürsüz? Ədattan başqa köməkçi hissəsi olmadı. Əvəzliyi əsas hissəsidir. Bu da getdi. Lakin yalnız. Lakin isə sadəcə bağlayıcı olur. Bunu da götürmürük ki ancaq. Baxın ki bağlayıcı və ədət olur, ancaq da bağlayıcı və ədət olur. Yəni qarşılaştırma bağlayıcısı da olur, ədət də olur. Olducaq C variantı. Birini ikinin it hissəsinə aidmənə kimi düşmək olmaz. Yəni biri əmonim deyil mənasında. Cavab izdə ədət də ola bilər, qosma da ola bilər kimi bizdə əvəzlik də ola bilər, qoşma da ola bilər. Kimi eddadur. Sonra, eee, demək zərf ola bilər, qoşma ola bilər. İləm, bağlayıcı ola bilər, ıı, qoşma ola bilər. Üçün isə sadəcə qoşma ola bilər. Cavab oldu E variantı. Aslı bağlayıcının omonimi yoxdur. Yəni bu səhvin, bu səhvin əsl işarəti eynişeydir. İlə, ilə dedik bağlayıcı qoşma olur. Nə dedik? Əvəzlik, ədət olur. Yəni dedik əvəzlik olur, ədət olur. Əvəzlik ədət yox. Ədət və deməli bağlayıcı. Ki bağlayıcı olur, ədət olur. Yaхуд isə Yəni bu sadə bağlayıcı olur. Yəni e variant. biri amonim nida deyil, nida. Aha, tfu, yəni bilirsiniz ki, tfu başqa nıxəsi yoxdur. Amma baxın, ox isim kimi də istənir. Aman. Bu da isim kimi də istənə bilər. Hey də bizdə həm də isim ola bilər. Ə, oyda oymaq mənasında fel də ola bilər. Deməli cavab oldu A variantı. Bunlardan biri nida və fel kimi işlənə bilər. Baxın, ağ bizdə həm nidadır, həm də ki su axdı. Yəni həm də feldir. Olacaq A variantı. Həm ədad, həm də başqa nitq səs kimi işlənə bilər. Baxın. E, demək, m sadəcə ədad kimi işlənə bilər. Şəkilçilidirsə bu sadəcə ədad, yəni sadəcə bir nitq səsi olacaq. Bu getdi m burada da var bu da getdim. Sonra başqa nitq hissəsi. N lap, n sadəcə ədətli. Lap da sadəcə ədətli, daha da sadəcə ədətli. Bunlar getdim. Sonra d. Baxın, d sadəcə əmrlə datı ola bilər. Bu da getdi. Bir dənəsini tapanda bəs eləyir. K təkcə necə? Ancaq belə bu variantdır. Həm ədat, həm də başqa nitq hissəsi kimi istifadə bilər. Baxın, bu şəkilçi olanları atıram bəri başdan. M var, burada da atdım. Sonra Deməli, axı bizdə sadəcə ədət ola, e, yəni, ola bilər. Getdim. Yəni bağlayıcı ola bilər, ədət də ola bilər. Axı sadəcə ədət olur. Atdıq. Qaldı bu, s variantı. Hansı cümlədə düz sözə lap ədətinin sinonimidir? Bu birsiz necə olacaq? Nə vaxt deyim də sizə. Düz siznəvinizin qabağındayam. Yəni lap siznəvinizin qabağındayam mənasında olacaq. Yəni digərlərində ə e, düz sözü ya sifət olacaq ya zərf olacaq. Məsələn baxın düz xətt. Burda düz xəttin izah edir. Yəni ismini izah elədinə görə bu sifətdir. Anası düz deyirdi. Burda isə feli izah elədinə görə zərfdir. Bir düz danış. Görək nə hadisə baş verib. Burda da feli izah elədinə görə zərfdir. Son zamanlarda seçici düz gətirmirdi. Bu isə bir yerdədir. Və bu da ədat deyil, yəni. E, Kamran gəlib düz Samirənin qarşısına dayandı. Yəni tam gəlib lap gəlib Kamranın qarşısına dayandı da, tam olaraq orada dayandı. Yəni cavab olacaq E variantı. Həssə cümldədə yenə də belədir. Baxın, deməli e, düz bizim evimizin qabanda dayanır, D variantı. Nömələrdən biri də eyni söz həm ədət, həm də sifət kimi düşünülə bilər. Deməli, e, burada təkcə e, burada ədət Yəni təkcə ümiyyətlə burada ədat vəsifsinə gedə bilər. Sadəcə getmə, getmə görüm kimin yarsan. Burada da, yəni uyğun deyil. Kimin burada kim sadəcə burada əvəzlilikdir. Yalnız o haqlıdır. Yalnız burada ədatdır. Təhcə qızımın xoşbaxtlığını arzu edirəm. Aha. Barı sən oxu, bir yana çıx oğul. E, Burda nöqtə qoymaq istiblər yəqin ki. Yox da ki nöqtə bilməm barı bizdə sadəcə ədət ola bilər, bu da doğru deyil. Amma mən burada çaşdım. Baxın, təkcə həm də sifət də ola bilər. Məsələn, təkcə qız, düzdür? Burada ca ədatı artırılmış ola bilər də. Amma tək özü sifət də axı. Yəni təkcə burada fel izahlədinə görə zərf də düzdür. Amma burada təkcə qızımın xoşbəxt nazu bir deyə bilərəm ki, istədiyim sadəcə qızımın xoşbəxtliyi mənasında. Burada olacaq ədət. Amma bir də desəm ki, sadəcə qızımın da e, daha doğrusu. Məsələn, Tək qızımın. Deməli bunun qızı təkdir də. Təkcə qızımın, bircə qızımın. Deməli bir qızı var imiş, ona görə də deyir təkcə qızımın. Yəni cavab olacaq D variantı. Nümunələrdən birində eyni söz həm ədəb, həm də sətkim düşündürənlər eynidir. Burada da ata mülkündə təkcə yaşayırdı. Yox. Tək qaldı, yalnız ona axtarırdı, bircə onu arzulayırdı. Artıq baxın, deyirəm ə, artıq kağızları yığışdırım. Kiməsələdə belə ki, deyirəm ki, dəjə tutaq ki, e, festival qutarıb deyirəm ki, artıq kağızları yığışdıranda jə qutara baxıb, burada olacaq ədad. Bir də deyirəm ki, artıq kağızları, yəni istifadə edilməyən, lazım olmayan kağızları yığışdırım, burada nə olacaq? Sət. Deməcəb oldu A variantı. Sonra Deməli tərəf əvvəl tək başqa deyir bu onların arasında həm hansı boşmanın sizin önəmin yoxdur. Tərəf bu qoşma e, deməli ə hə, sinonimi yoxdur. Tərəf qoşmasının sinonimi. Baxın, əvvəlin sinonimi nədir? Tək, boşqa. başqa. Başqanın sinonimi var, savayı. Tək deyə bilərik, e, deməli, tək məsələn bəzətmə mənasında olanda kimi ilə əvəz eləyə bilərik. E, sənin tək. Xoşduram. E, tək burada sənin kimi deyə bilərəm. Yə yəni, bunda var. Sinonimi tərəf. Deməli, evət tərəf, evə evet, doğru. Görürsüz bunda sinonimi var, amma əvvəlin sinonimi yoxdur, antonimi var sonra. Yəni cavab old əvvəl. Deyir, hansı qoşmanın sinonimi A? Sualı səhv başa düşmüşəm. Biz variantlara baxmalıyıq. Kiminin sinonimi təkdir. Deməli bu getdi. Savayın sinonimi başqadır. Bu da getdi. Doğrunun sinonimi tərəfdir. Bu da getdi. Qabağın sinonimi, aha, əvvəlin sinonimi var imiş qabaq. Bu da getdi. Amma sonra əvvəlin antonimi idi, sinonimi deyil. Ona görə cavab olur C variantı. Yenidə belə baxırıq. E, deməli, əsas sənin sinonimi. Deməli, əsas onun sinonimi yoxdur. Tərəf. Aha, deyir hansı qoşmanın sinonimi var? Bu dəfə var deyir. Hə, tərəfin də yoxdur. Qeyri e, aid qarşı. Hə, baxın burada qeyri olacaq. E, səndən qeyri, səndən özgə mənasında cavab olacaq B variantı, çünki digərlərin yoxdur. Sonra cümlələrdən birində şair elmiş cazizənin cə, iqtisas baxımından digərlərindən fərqlənir. Baxın, hamı bilir ki, mən onu dünyalarca sevirəm, yəni dünyalar qədər sevirəm. Burada olacaq qoşma. Əvəzliyin mənaca müxtəlif növləri vardır. Yəni məna baxımından, mənasına görə müxtəlif növləri vardır. Baxın, burada səbəb qoşması deyil hə. Burada bu istinad qoşmasıdır, istinad bildirir. Yəni ki, nəyə görə biz mənasına görə bu müxtəlif növləri var da, hə? mən buna görə deyə bilərəm, amma bunu qarışdırmayın ha, səbəblə. Bu burada məsələn deyirəm ki, sözün quruluşca 3 növü var. İstimlərin təq quruluşca 3 növü var. Nəyinə görə quruluşuna görə. Buna istinad eləyir. Başa düşdünüz? Məsələn deyirəm ki, bu mənbəyə görə Burda indi bu e, deməli hansı idi bu? Bu idi da. Aha. Yəni burda bu e, əsas odur ki, bizə lazımdır. Bu qoşmadır da, yəni yol boyunca bu da birgəliyi mənası bildirən qoşmadır. Mehdi babasının zərrəcə çəkinmirdi. Zərrə qədər çəkinmirdi. Burda da yenə də qoşmadır. Qızılgandan taxtın olunca quruca bəxtin olsun. Burda isə ca sifətin e, deməli çoxaltma dərəcəsini düzəldib. E, yəni burda ca şey deyək qoşma deyil. Satın çoxalma dərəcəsini düzəldəndə əlaqdan istifadə olunurdu. Bu da ədattır burada. Sonra oldu "y" variantı. O bu günə kimi heç nə yaza bilməyib. Sən ona kömək edə bilərsən cümləsində nöqtə yerinə hansı söz atlasam məhz amma müxtəlif köməkçi sözlər bu kimi başa düşməyə olar. Aha. Baxın, məs. Məs bizdə sadə ədət ola bilər. Ona görə biz bunu başqa heç bir şey götürə bilmərik. Gərək də bizdə e, yox, gərək isim də ola bilər amma burada ismin vəzifəsini iştirak edə bilməyəcək. Gərək sən ona kömək edə bilərsən deyə bilmərik də ism ola bilməyəcək. Ancaq, ancaq sən ona, aha, baxın, bir dəyə bilərəm ki, o bu günə kimi heç nə yaza bilməyib, amma sən ona kömək edə bilərsən. Yəni ammanın sinonimi kimi ancaq istifadə edə bilərik. Bir də deyə bilərik ki, o bu günə kimi heç nə yaza bilməyib. Yalnız sən ona kömək edə bilərsən. Bir də yalnızın sinonimi ki, ancaq deyə bilərik. Ammanın sinonimi olanda bu olacaq bağlayıcı. Amma yalnızslanı məmolda bu olacaq ədəd. Demək ki, cavab olacaq A variantı. Amma burada yalnızı götürsək, yalnızı qoysaq bura sadəcə ədəd olacaq. Yalnız başqa heç bir məqsəsi ola bilmədiyinə görə. Birzə də bizdə sayı ola bilər. Düzəni atsək, burada əgər birzəni qoysaq bircəsən bu sadəcə ədəd kimi çıxdırəmlər. Sonra həm özüsü ilə məşğul idi, ancaq sən kənarda oturmuşdun. Baxın, yenə də ancaq qoya bilərik. Sonra ə oyunluğu müəyyən edin. Demə, ədətdir, şəkilçidir, bağlayıcıdır, sual cümləsi yarada bilər. Aha. Deməli, da sual cümləsi yarada bilmir. Ədət də ola bilər, bağlayıcı da ola bilər, həm də şəkilçi də ola bilər. Düzdür. Amma sual sözü məsa yarada bilmir, bu gedəcək. Ax isə sadəcə ədət ola bilər, bağlayıcı ola bilmir, bu da gedəcək. Məgər, məgər sadə əl ifadədir, bağlayıcı ola bilmir, bu da gedəcək. Yəni həm ədət ola bilər, həm də bağlayıcı ola bilər. Ki də həm ədət ola bilər, həm də bağlayıcı ola bilər. İndi baxın. Dir sual cümləsi yarada bilər. Bu da sual cümləsi yarada bilər, bu da. Hər ikisi sual ədafta kimi də işlədə bilər, bilirik. Bonsuz da sual ədadıdır. Bu da sual ədafta kimi də işlədə bilər. Aha. Qvətəndirici ədad kimi də istifadə edə bilər amma şəkilçi ki ola bilər amma yəni yox. Yəni həmişə sözdən ayrı yazılır. Ya yəni, sadəcə söz kimi çıxana bilər şəkilçə kimi yox. Ki isə həm də şəkilçi kimi çıxana bilər. Məsələn, sifət düzəldəndə şəkilçə kimi istənə bilər. Bağdakı, evdəki. Yə yəni, burada daki şəkilçisidir. Deyə bilərik məsələn, yanağı. Burada da akıdır. Çox qarışdırdım nəsə dünənki, sabahki burdaysa görürsüz zərfdən e, sifət düzəldən şəkilçikimi istifadə etməli idi. Yəni deməcəyəm ki, ki e, şəkilçikimi də istifadə oluna bilər. Qarışdırdan biraz üzr istəyirəm də müəllim, cavab oldu Y variantı. Yəni e, sual cümləsində yarada bilədi. Sadəcə hərəkətçi ola bilmədiyinə görə A-nı götürməliyik. Nömələrdə altından xəçrilmiş sözlərin əsasən elerven diaqramında yol verilmiş səsləri müəyyən edin. Gəlsənə Təbrizə gedək. Bir Təbrizə gəlsənə. Baxın burdakı gəlsənə ədət olacaq, əmrin ədəti. Ona görə ki bu cümlənin onsuz da xəbəri var, feili var. Amma bu cümlənin elə feili, xəbəri budur. Onca görə bu burada feildir də, yəni bu burada ədət deyil. Deməli, bir əsas, bir köməkçi fiksəsindən ibarətdir. Aha. Burda gəl feildir sənə isə ədaddır. Bir dəqiqə. Daha doğrusu burada gəl fəil də sənə ədaddır. Burada isə hamısı birlikdə ədaddır. Mən buna nə dedin? dedim? Dədim ki, gedək. Bu cümlənin elə beləki feli, xəbəri olduğuna görə mən bunu ədad götürdüm. İndi yəni, götürürəm isə parçalaya bilmərəm. Bu hamısı bir yerdə ədaddır. Amma bir Təbrizə gəlsənə burada, yəni biliriki, sənə fəili yoxdur da, sənə, sənə bu şəkildirsidir. Ədad. Ədad həm var sənə, sənə, həm də var şey ə ümumilikdə gəlsənə, getsənə, ə, getsənə yox, gəlsənə, baxsanə, görsənə, həm də eyni zamanda da var, ə, təkcə gəl, gör, bunlar var. Ona görə biz burada bunu parçalayacağıq. Gəl bizdə feildir, sənə isə ədaddır. Ona görə bir əsas, bir köməkçi cümləsinə ibarətdir. Bura yaza bilmərik. Bir gəlməli idi bura. Yəni bu səhvdir. Birinci fikir səhvdir safiya qoyulub bura qoyulmalı idi. Əmr məzmunu ifadə edir. Düzdür, burada əmrin ədatı olduğuna görə əmr məzmunu ifadə edir. Suala cavab vermir. Suala cavab verməyən biz bilirik ki, köməkçi diksələrdir ki, onların sintaktik daha doğrusu leksik mənası yoxdur, onlar suala cavab vermirlər. Ona görə biz üçünü götürməliyik ədət olanına, yani bura. Üçü də yeri səfdir. Təsriflənən feil ədatla işlənib. Eee biz dedik ki, bunu parçaladık. Bu oldu feil, bu isə oldu ədət. Elə bu da baxın, bir əsas bir köməkçi ifadəsini ibarətdir. Bir də burada olmalıdır. 4 də elə bu o deməkdir. Təsvirləndən feil ədədla istənilib. 4-ün yeri düzdür. Şəxs sonluğu işlənmişdi. Aha. Gəlsənə Təbrizə gedək. Bir Təbrizə gəlsənə Burda isə heç birində şəxs sonluğu yoxdur. Çünki biz dedik ki, bu fel oldu, təsriflənən fel idi. Bu isə adat oldu. Yəni burda şəxs sonluğu yoxdur. Ona görə ki, hə, bu üçüncü şəxsin təkində olduğuna görə buna şəxs sonluğuna ehtiyac yoxdur. Burda isə şəxs sonluğu, yəni ki, bəlkə bu feili götürsək, amma yox, yəni bunun altını xətcəklə də götürə bilmərik. Yəni bunun bu da şəxs sonluğu işləmir, çünki bu bu tövlikdə adatdır. Cavab oldu demək. Səf olanlar 1, 3, bir də 5 səfdir. E variantı. Sonra Həm qoşma, həm də əsas nitqisəsi, hissələri kimi istədənə belə sözləri müəyyən edin. Qədər qoşma olur, amma başqa heç bir nitqisəsi olmur. Üçün. Elə üçnə baxıb tapa bilərik əslində üçün sadəcə qoşma olur, götürmürük. Kimi özgə savayı. Savay sadəcə qoşma olur. Kimindən sonra vergül qoyulmalı idi. Başqa sonra sarı. Deməli başqa bizdə sifət olur, ədət olur. Sonra bizdə zərf olur, ədət olur ada yox. Zərfi olur, bir də qoşma olur. Ə, sarı da bizdə deməli sifət olur. A, ədət fel olur. Sonra qoşma olur, cavablı s variantı. İ ilə ötürü qədər ötürü var, bu getdi. Görə aid əsasən görə var, bu da getdi. S variantı. Yalnızda qalsın da bu ötürüdür, üçündür, görədir. Bunlar sadəcə qoşma olur. Hansı cümlədə işlənmiş bağlayıcının omonimliyi yoxdur? Bayatı da dördlü şəkildə olur. Burada da var. Danın omonimi var. Omonimliyi var. Ona görə ki da həm bağlayıcı olar, həm də ədət. Biz kim olduğumuzu bilirik, fəqət kim olacağımızı bilmirik. Kim burada əvəzlikdir? Və başqa heç bir nödvəti ola bilmir. Yəni cavab A, burada bağlayıcı deyir. Hə, bağlayıcı burada fəqətdir. Fəqət qarşılaşdırma bağlayıcısıdır və sadəcə bağlayıcı ola bilər. Cavab olacaq B. Əksərət bilir ki, təka təsəcəsməz. Burada bağlayıcı ki-dir, amma ki həm də ədət ola bilər. Deməli, bu da getdi. Aydınla nokta, aydın və oqta ilə əvəz eləyə bilər. Deməli, burada i ilə bağlayıcı imiş. İ ilə də biz bilirik, həm də qoşum ola bilər. Ona görə bu da getdi. Nə ət, nə ət, nə balıq. Burada da nə, nə. Bilirik ki, nə həm də ədət də ola bilər. Gənc cavab oldu B variantı. Sonra hansı cümlədə istəmiş bağlayıcının sinonimliyi vardır? deməli zəka taralısı kitablanəklər və beçlər. Burada və bağlayıcıdır, amma bunun omonimliyi yoxdur. Kitab dünyanıya bənzər, həm güldürür, həm düşündürür. Bunun da omonimliyi yoxdur, həm də burada. Kitablar soyuq, lakin etbal dostlar, lakin sadəcə qarşılaştırma baladısı olur. Bu da oyğun deyil, yəni başqa heç bir mütləsəsi olmur. E, yaxşı kitabları bu gün oxuyun, çünki sabah vaxtınız olmayə bilər. Burada da çünki yalnız olaraq e, deməli bağlayıcı ola bilər tap toplamaq yaxşı iş, ancaq onları oxumaq daha faydalıdır. Baxın, ancaq, ancaq bizdəlik həm ədət ola bilər, amma bağlayıcı olaraq o olacaq. Əgər birinci dən gəlsəydi tapmışdı o cavabı. Deməli, durğu işarələri buraxılıb. Dəyər altında xətcəkilmiş sözü 2 köməksiz, 2 səskində düşünmək olar. Gələnləri, yəni konfrans iştirakçılarını yaxşı qarşıladılar. Vergül qoysaq, buradan gələnləri, yəni konfrans, yəni burada bağlayıcı olacaq. Amma bunu biz ədət kimi düşünə bilməli çünki yəni ədət olsaydı sual da olardı, o da sual cümləsi olardı. Onda gərir bu getdi. Sən kitabşığın nöqtəsindən gəlirsən, burada ki sadəcə ədət ola bilər. Yəni bağlayıcı vəsəsilə sən ki, tapşırığın nöqtəsindən gəlirsən deyə bilmərik. Qələm də stolun üstündə idi. D qələm də stolun üstündə idi. E, burada də bəli bağlayıcıdır, amma ədət kimi istifadə oluna bilməz. Çünki Yəni əslində də, də də ədət ola bilər, amma bu cümlədə ola bilməz, çünki qələm də stol üstündə idi deyə bilmərik axı. Də bilirik ki, ədət olanda gücləndirir cümləni, e, təsir gücünü artırır cümlənin. Ona görə burda bu cür deyə bilmirik. Heç kim, hətta sə də şunun nə yerdə olduğunu bilmirdi. Aha, burda e, deməli burda da sadəcə olaraq ədət ola bilər. Hə, bəli. Burda da sadəcə ədət ola bilər, bağlayıcı ola bilmir. Gəzintiyə hamı getdi, ancaq sən yox idin. Baxın, deyirik ki, gəzintiyə hamı getdi, amma sən yox idin. Burda ancaq həm amma-nın sinonimi kimi, yəni həm deməli bağlayıcı kimi, həm də yalnızın sinonimi kimi, yəni azad kimi. Yalnız sən yox idin də elə də istənə bilər. Demək ki, burada ancaq e həm bağlayıcı, həm də ədət fəsləsində çəkiliyə bilər. E variantı. Ammamlı olmayan ədatlar müəyyən edin. Deməli, elə-belə dedik ki, bunlar həm əvəzlik, həm ədət olur, götürmürük dəyil olmayın çünki məğər kaş bu ikisi sadəcə olaraq ədət olur cavab olacaq d. bağ qoy bunlar ikisi həm əmr ədət olur həm də fel ola bilər. Bunu da götürmürük. Artıq bir artıq sifət ola bilər, ədət ola daha dəqiqsə e, bəli, sait ola bilər, ədət ola bilər. Bir ədət ola bilər, sayı ola bilər. Bunu da götürmür. Ancaq hətta hətta ədət ola bilər, bağlayıcı ola bilər. Ancaq da ədət ola bilər, bağlayıcı ola bilər. Bu da getdi. Cavab qaldı da mə də de, variantda. Hansıları bütövlüyü də omonim ədatlardan ibarət deyil? Yəni ən azından bir dənəsi ondan homonim deyil də. Bizim də hamısının homonim olanlar çıxartmalıyıq bu dəfə. Deməli, and lap axı. Burda and homonim e, deyil. A, deyil. Hə, heç biri homonim deyil ya. O məndə də deyilməş. Çaşdımam. Hamı sinonim olmalı idi qodu elə A variantı çünki and lab axı sadəcə ədət ola bilər. Ha necə ki, necə bizdə həm əvəzlik olur, həm də yəni həm sual əvəzliyi olur, həm də ədət olur. Ki də həm e, bağlayıcı olar, həm də ədət də məsə C getdi. Gərək də artıq D ədət olur, bağlayıcı olur. Bu da getdi. Elə nə qoy elə əvəzliyi olur, ədət olur. Bax dedik elə beləni. Bu da getdi. Ancaq bir bəs. A də məni Ancaq bağlayıcı olan ədət olur. Bu da getdi. Cavab oldu A variant. Cümlələrdə altına xətt çəkilmiş ifadə ilə bağlı yanlış fikri meyinəsin. İndiki bəzi gənclər saqqalına görə filozof oxuyurlar. Leksik şəkilçidir. Burda mən bayaq dediyim kimi də dünənki sabahkı. Burada sifət düz sifət düzəldən şəkilçidir. Bəli. Zərfdən sifət düzəldən. Onda leksik şəkilçidir. Bəli, düz. E, günəş ki bir gündə 2 dəfə çıxmır təsir gücünü artırmışdır. Yəni ədadtır demək istəyir bir nevi. E, Düzdür, ədadtır çünki özündən sonra vergül qoyulmub. Qoyulsaydı bağlayıcı olar. Baxın burada qoyulub. Deməli bu bağlayıcıdır. Nədir? Cümlələri bir-birinə bağlamışdır. Bəli, doğrudur. E, i̇ndiki yəni onu da nəzərinizə çatdırım ki, ola bilər ki, ki e, demək cümlələri bir-birinə bağlamasın. Yəni e, sözləri bir-birinə bağlasın, amma desin cümlələr bir-birinə bağlayıb sizə düşünərsiz ki, bu bağlayıcıdır və onu götürürsüz. Amma elə deyil. Məsələn, burada də düzlü cümlələri bağlayır, amma yəni tabeli mürəkkəb cümlədir, amma ə e, yox, əslində ümiyyətlə çəy şey, bağlaya bilmir sözləri, düzdür? Nərsə məsəl başınızı qarışdırmayın. İndiki belə oldu, sən, yəni bu düz oldu. İndiki belə oldu, sən sözüm yoxdur. Burda da ki ədaddır. Çünki ər yazılıb özünə sonra vergül qoyulmayıb. Deyir cümlələri əlaqələndirmişdi. Xeyr, çünki biz bilirik ki, cümlələri cümlələri əlaqələndirən bağlayıcıdır. Yəni bir-birinə bağlayan, əlaqələndirən. Əlaqələndirməyə və bağlamaq deməkdir. Amma burda bu ədad olduğuna görə bunun vəzifəsi ə, həmin cümlənin təsir gücünü artırmaqdır. Burda yazıldığı kimi. Ona görə bu səhifdə cavab olacaq D variantı. Seçki günü həmə qut başında olmalıdı. Seçməkdən seçki. Yəni feldən isim düzəldi. Bu da leksik şəkilçidir. Cavab oldu D. Fəğləndirilmiş sözlərlə bağlı uyğunsuzluğu müəyyən edin. Deməli, birinci, yəni bu tanıdığımız xanların hamısının dədəbabası xan olmuşdu. Burada yəni sual adatıdır. Ondan ötrü dünyada heç birisiyir. Yəni gizliniş yoxdur. Burada da yəni ə, bağlayıcıdır. Demək ki, ə, Ay həm ədət olur, bən deməli buna yazıb ədət, buna da yaza bilər. Diğer nitq hissəsi, bəli balayız, düzdür. Tələsmə ay bala, hələ bir dayan. Bir burda ədətdir, düzdür? Səbirli ol, deyilənlərə bir qulaq as. Burda bir yenə də ədətdir. Çünki biz bilirik ki, əda daha doğrusu bir sözü həm ədət ola bilər, həm də sıxay ola bilər. Burda sıxay ola bilməz normal olaraq, başqa da bir şey olmadığına görə. Alqalı ədət, yəni Səf yazıb bunu. Burada ikisi də ədattır. Burada da ədət olmaya idi. Ona görə cavab olacaq B. Am burda baxın, e, bu məhəbbətin həyatında çox əlamətlər çox ədattır. Çox adamın burada ismi izah elədiyinə görə, bir var ki, baxın, hansızla bir şeyin elə belə ki, təsir gücünü qartırtsında, mən deyə bilərəm ki, həyatında əlamətlər bir gün idi, amma görün nə qədər əlamətlər imiş ki, bunu qaldırıb da çoxla. Yəni təsir gücünü artırıb cümlənin bir növ Ona görə e, deməli burada çox adamı bu məsələdə xəbəri yox idi. Burada isə ismi izah elədiyinə görə bu saydır. Əgər felə izah eləsəydi bu zərf olardı. İndi burada bu oldu say. Düzdür? Deməli. Sonra D variantı, deməli bu da düz oldu çünki birinci də burada ədət oldu, ikincidə isə digərtin kiçik səsi oldu. Nə olur olsun da əsas odur ədət olmasın demək istəyir. Nə gözəl yaraşır noğana cəyrən. Burda nə? Ədətdir, kövəkləndirici ədət. Amma nə əkərsən, onu biçərsən, burda isə sual əvəzliyidir. Əsas odur ki, dinamik hissəsi də burada düzdür. Elə biz də bu gün getməliyik. Elə burada ədətdir. Elə çalmağın, belə də oynamaq olar. Biz vaxtna demişdik, demişdik ki, elə-belə həm əvəzlik, həm də ədət olur. Baxın, burada ədət oldu, burada isə əvəzlik oldu. Yəni əsas odur ki, ərazi də digər dinamik hissəsidir. Ədət deyil bu. Yəni bu da düzdür. Deməli, cavab olub bə. Burada hər ikisi ədətdir, xatırladaram. 43. Fərqləndirilmiş sözlərin aid olduğu nöqtələrin düzgün ardıcıllığını müəyyən edin. Nə bağım var, nə də çaqqalın davam. Eee, nə burada, nə nədə? Bu burada bağlayıcıdır. Nə tökərsən əsına, o da çıxar qaşığına. Nə burada əvəzlikdir. Deməli bura yazaq b, bura yazaq ə. Nə gözəl yaratmış yaradan səni. Nə burada ədadtır. Bunu qarışdıracaq əvəzlik, ədad. Nə versən adındı, qalanı yadındır, burada da əvəzlikdir. Deməli, bağlayıcı, əvəzlik, əda təvəzlik. Yəni e, cavab olacaq əvəllət. Deyim də niyə? Çünki nə-nədə? Bu ikisi, yəni bilirik ki, nə-nədə olanda bu sadəcə bağlayıcı ola bilərdi, başqa bir şey ola bilməz. İnkarlıq bağlayıcıdırsa. Amma nə tökərsən, aşağı o da qaşlığına. Burada görsüz e, ismi əvəz eliyib. Yəni ki, nəyi töksək, o da qaşığına çıxacaq ismə əvəz eliyib, əvəzli ismə əvəz edib. Yəni bu əvəzlikdir. Nə isə əvəz edib. E, sual verə bilmirik ona. Həm də Sual verə bilmədiyində əvəzlik biz bilirik ki, sual əvəzlərini sual vermək olmaz burada. Burdan da bilə bilərik. Nə gözəl yaratmış yaradan səni. Burada isə gözəl yaratmış yaradan səni də deyə bilərik. Nə burada sadəcə fikrin təsir gücünü artırdı. Nə gözəl yaradıb ki, yəni yarəlan səni. Nə versən adındır, qalanı yaddındır. Yenə də nə, nə verdiyini göstərir də. Baxın, nə. Burada da yenə sual əvəzliyi olacaq, ism əvəzidir. Deməli, A variantı. Fərqlənim sözlərin aid olduğu hissələri. Baxın, çiyətdən mənə də bezardır, bala da. Mənə, nənədə bezardır, bala da. Burada da dağədə nədir? Bağlayıcıdır. Yazıram B. Çərçi başındakını da satar. Burada da B, bağlayıcıdır. Yəni burada da ə bu məsələ onu heç maraqlandırmır da. Görürsüz? Mən deyə bilərəm bu məsələ onu heç maraqlandırmır, düzdür? Yəni danı çıxarda bilərəm. Amma qoyub bu bunun təsir gücünü artırır. Bir deyirəm gəl, bir də deyirəm gəl də, hansı daha təsirli? Təbii ki, ikinci. Ədatın vəsifəsi də elə budur. Burada o da deməli ədat. Onun da adı siyahda var idi. Burada da yenə bağlayıcı olacaq. Baxın, də elə belə iştirak mənası bildirirsə bu bağlayıcıdır. Amma fikrin təsir gücünü artırıbsa, cümlədə nəsə təsirli bir məqam görürsüzsə bu ədaddır. Yəni oldu deməli bağlayıcı, bağlayıcı, ədad bağlayıcı. C variantı. Burada Baxın, yenə də deyir ki, ikisi də qoşma olmasın. E, deməli düşərliyə kimi bu olacaq qoşma, çünki yönlü hal şəkilçili sözdən sonra gəlir ə e, kimi. Burada isə baxın nə demişdim? Kimi dairə söxür, kimi yazı yazır. Onun kimidir bu da. Deyil, hərə bir işləmə söyüdü. Kim mağazanın dibini bəlliyir, kimi tırpuları topluyurdu. Bu da burada əvəzlik idi. Yəni doğrudurlar yəni xəssə, qoşma deyil ki. Oxuduğu kitabı kənara qoyub körpə ilə oynamaya başladı. Körpə ilə oynamaya başladı deyə bilmirik, demək ki bu qoşmadır. Yəni birinci doğru oldu. Səlimə toxuduğu parçaları, çorabları Cəfər ilə Gülzadənin ayağına geyindirdi. Cəfər və Gülzadə deyə bilərəm, demək ki, ilə burada bağlayıcıdır. Yəni düzdür də, yəni digər nisbət səsi oldu. Sağ tərəfə dönmək qadağandır. Sağ tərəfə burada baxın, sifət ism. Burada tərəf isimdir. Tərəf elə bir ki, yol istiqamət mənasını göstərir. E, tərəfi burada istiqamətlə də əvəz eləyə bilərik, amma burada Chain 11 tərəfi. Aha baxın, burada da isimdir. Yəni burada da isimdir, burada da isimdir. Birincisə qoşma olmadı. Burada ikinci uyğun gəldi. Yəni digər nisbət hissəsidir, isimdir, amma e, sağ tərəfə demək qadağandır. Tərəf burada qoşma istəyirdi. Əgər qoşma kimi olsaydı, bəli olardı. O evə tərəf gedirdi. Burda qoşma var idi, amma indi oldu bizdə demək ism. Bu da uyğun deyil. Daha doğrusu cavab oldu bu. Elə uyğun olmayan istəyir. Ondan yaxşı oğloqdan başqa heç nə görməmişəm. Başqa burda demək çıxırlıq hal şəklsiz sözdən sonra gəldiyinə görə qoşmadı. Nə rəngli kiçik taxta qabısı başqa küçəyə. Burda isə isim, küçə isimdir. İsmi izah elədinə görə səhətdir. Demək ki, bu da doğrudur. Qoşma və sifət. Yəni qoşma və diyaniksə cavab oldu C variantı. A, Y də var imiş. Günəş üfüqə doğru Əm, görürsüz, yönlük hal şəkilçisi sözdən sonra gəlib, demək ki, qosmadır. Sizə doğru söylədimə. Feli izahilərinə görə zərfdir. Əsas od kə başqa nitq hissəsidir. Bizə də deyirdi, birinci qosma, digəri başqa bir nitq hissəsi. Bu da doğru oldu. Hansı cümlənin tərkibində fərqləndirmiş hər iki söz eyni nitq hissəsinə aid deyil. İt də getdi, ip də getdi. Bunlar kisdə? Yəni bağlayıcıdır. Quş qanadı ilə, adam adı ilə Burda e, dəməli, yəni quş qanadı ilə adam adı ilə. Bu afarizmata söz kimi bir şeydir. E, yəni i ilə burda ikisinə də qoşmadır. Nə itələyir, nə çək durğuz. Burda ikisində də ədadtır. Daha doğrusu bağlayıcıdır, inkarlıq. Bir dayan, ava pertiyə çörək kəs. Burda bir, bir ədadtır. Amma bir tikə çörək kəs. Baxın, nə qədər tikə Dikən ismini izah etdiyinə görə bu olacaq sifət. Biz demişdik ki, 1 ədəd və say olur. Daha doğrusu, mən sifət dedim səhvən. Hə. Ədəd və say olduğuna görə burada ismini izah etdiyin üçün say olacaq. Cavab oldu, deməli D variantı. Çünki biri gördük ki, ədəd oldu, digəri isə say oldu. Ürək ki var şüşədir, sındırırsan kimyam yar ki. Baxın, burada ki birinci ki ədətdir. İkinci ki-də düşünməyin ki, ki bağlayıcıdır. Biz bilirik ki, ki sual adatı kimi də gələ bilər cümlənin sonunda. E, bu zamanda zaten cümlənin sonunda vergül qoyılmayacağına görə, yə, özündən sonra sual işarəsi qoyulur da. Ona görə hərkəsi adatı bu da doğrudur. Cavab oldu dediyim kimi. Demək D variantı. Ailənim sözlərinin hər kəsinə aid olan ortaq xətt məən edin. İki qulaqla birdik. İki qulaq və bir dil deyə bilərik. Demək ki, bağlayıcıdır. Yeməy ilə dost olan hər gün küsül gəzər. Yemək və dost olan deyə bilərik. Deməli bu qoşmadır. Bağlayıcı qoşmu. Leksik mənası olmasa da cümlədə sözə qoşulub məna çalarları yaradır. Leksik mənası belə ikisində yoxdur. Ona görə ki, köməksini hissələrdirlər. Cümlədə sözə qoşulub məna çalarları yaradır diylənə baxaq. Verilən cümlənin tərkibində özündən əvvəl gələn sözə bitişik də yazıla bilər. Eee, bu doğrudur. Hər kəsi bitişik də yazıla bilər. Yəni ilə bağlayıcı kimsə, qoşma kimsə sözə bitişik də yazıla bilər. Adlıq halda olan sözü qoşulub birgəlik mənası bildirir. Eee, məsələn deyirəm, e, nigarla, düzdür? Bəli, birgəlik mənası bildirir. Eee, İlləştirmə bağlayıcısı da və birgəlik mənasını bildirən qoşmandır. Cümlədən çıxardıldıqda məna dəyişiliyi baş vermir. Lakin cümlənin emosionallığı azalır, səftdir. Çünki biz nə dedik? Biz demişdik ki, ədatın vəzifəsi cümlənin təsir gücünü artırmaqdır. Əgər biz onu cümlədən xaric etsək, sad cümlə heç bir şey olmayacaq. Sadəcə cümlənin təsir gücü, emosional təsir gücü biz azalacaq, təsiri azalacaq. Yəni emosionalıq azalır. Biz bunu ədatda demişdik. Amma bunlardan biri qoşma, biri bağlayıcı idi. Demək ki, bu e, uyğun deyil. Ya heç birinə aid deyil. Cavab alacaq D variantdır. Cümlə üzlər və cümlələr arasında əlaqə yaratmağa xidmət edir. Bir dəqiqə. Hər ikisinə aid olan deyir. Həmen aid olmayan başa düşmüsən? Cümlədən çıxartdıq məna dəyişikliyi baş vermir, lakin bu ədat ayağı oldu. Bunu götürmürük. Cümlə və cümlələr arasında əlaqə yaratmağa xidmət edir. Bu da sadəcə bağlayıcı aiddir. Amma bizdən həm bağlayıcı, həm də ədat ayağına aid olan istəyir. Bu getdi. Birgəlik mənası bildirir. Hə. Bunu da götürə bilərik. Çünki e, qoşmadır bir gəli mənasını bildirən. Bağlayıcı bizdə birləşdirmə bağlayıcısı sayılır. Ya bunu da götürə bilmirik. Əzən e, əvvəl gələn sözə bitki yazıla bilər. Cavab olacaq B variantı. A olmayacaq. Mən buna tələddüd elədim deməyə də elə düz düşündürmüşəm. Deməli sözə qoşula bilməz axı. Biz demişik ki, bağlayıcılar sözə bitki yazılmır. Sadəcə qoşmadır ki, bəzi qoşmalar sözə bitki yazılır. Yəni biz bunu bağlayacağıq, aid eləyə bilmərik. Ona görə A getdi. Sonra 48-ci suala baxaq. Hansı cürgədəki omonim qoşma iki mənaçlarla malikdir? Ə, e, löbət kimi kimdir bu da qoşmamız? İki mənaçlarla malikdir. Bəli, çünki biz bunu həm məsafə mənasında, həm də bəzətmə mənasında işlədə bilərik. Baxın, deyirəm ki, löbət kimi özünü, hə, yəni ki, özünü löbət tək deyə bilərik də. Lövvətə oxşatma mənasında. Bir deyə bilərəm tutaq ki, ə, onun kimi burada olacaq qoşma. B də deyirəm evə kimi. Burada isə olacaq bu ə, məsafə mə. Daha doğru su? Əvvəlkində də qoşma idi. Sadəcə birinci də bəzətmə mənasını bildirdi. Amma desəm evə kimi burada isə məsafə mənası bildirəcək. Yəni iki mənasalara malikdir. Bu doğrudur. Sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Su kimi ə kimi burada yenə də qoşmamızdır bizim. Hər sözü az demək daha xoş olar. Gəlin digər və tələbə haqq başa düşəcək sualı. Ey məsəlmanlar bilin, yarla xoşdur bu cahan. Mən ki yardan ayrı düşdüm, bu cahanı nə elərəm? Yar ilə. İlə burada qoşmamızdır. Kim mənaslarına malik deyil. Qoş kimi göydə uçsa yerdəkilər, bizi gömdü yerə, minbərdəkilər. Asansaydı gözlərim tönümün qulağından bir qızıl. Aha. Hə, başa düşdüm. Yəndəmək istəyir ki, bizə verilən variantlarda e, amonimdirsə, əyrib qoşma. İki mənasında da işlənmiş olsun. Məsələn, baxın burada da bu, bəzətmə mənasında işlənib. Burada da bəzətmə mənası ilə işlənib. Burada ümiyyətlə bir dənə yerdə işlənib cəmi. Burada da bəzətmə mənası ilə işlənib. E, burada ilə bir də nə yerdə işlənib. Burda da yenə birgəlik mənasında. Onsuz da elə omonim deyil. Quş kimi göydə uçar, yerdəkilər bizi gömdə yerə minbərdəkilər. Burada da kimi qoşmadı və bir də nə yerdə çıxək eliyib. Ona görə mən burada sadəcə kimi deməli bəzətmə mənasını bildirib. Amma baxın, burada köynümün qulanın bir qızıl tana kimi. Eee Burda tanağa oxşadıb, əvəz yəni, etmə mənasını bildirir, amma günəş doğana kimi. Bu isə məsafə mənası bildirir. Yəni cavab olacaq E variantı, yəni günəş doğana qədər. Görürsüz başqası ilə əvəz eləyə bildim. Burda da tana tək deyə bilərəm. Onu əgər başqa bir qoşma ilə əvəz eləyə bilirəmsə, deməli ki, bu ə, həm də elə mənada iştirak eləyə bilir. Demə cavab oldu E. Alonso da müəyyən edin. Aha, yəni yenə də demək istir ki, 2 dənə ədəd olmasın da, 2 sətir ədəd olmasın. Üstəm kişi artıq səbri təmkin etirmişdi də deməli artıq burada ədadtdır. Yəni uje itirmişdir mənasında. Artıq tikə baş yarar. Burada isə tikəni izah edib artıq sözü sifətdir. Yəni e, demək bu ədad bu sifət, bu doğrudur. Siz ki məxfusi kəmal sahibisiniz, ki burada ədadtdır. Elə işdir ki, səhənə dəstəsinə gələ bilərsən. Ki-dən sonra vergül qoyulub. Bu isə bağlayıcıdır. Burada sözündən sonra vergül qoyulmadığına görə ədadtdır. Yəni bu da doğru olacaq. Çünki birinci ədad digəri bağlayıcı oldu. Hava necə istidi? Necə burada ədaddı, mən deyə bilərəm hava istidi də deyə bilərəm, çıxarda bilərəm. Amma necə istəsən elə et. istəsən elə etdiyində cümlənin mənası tamamilə dəyişəcək, düzdür? Amma burada dəyişməmişdir. Dəyişirsə demək ki, necə burada əvəzlik idi, amma dəyişmirsə demək ki, burada ədaddır. Amma bu sadəcə necəyə aidd də, bir də həməvəzlik həm, həm ədad olan digər e, nitqlərə. Məsələn, elə belə nə, bunlara dəmən nəzər istəsən elə et. Burada da nə oldu? Burada da əvəzlik oldu. Ədat əvəzlik. Bu da doğrudur. Bu məsələ barədə danışdığımız bəstdir də. Görürsüz bəstdir deyə bilərik dən sözünə salmır. Demək ki, bu ədadtdır. Demişdim də, burada qalmaq sənin üçün çətin olacaq. Aha, burada də e, deməli cümlələri bağlayıb. Baxmayın ki, özünüzə səhv vergi qoyub o zaman bunu e, bağlayıcı götürməyin. Bu ədadtdır. Görsüz deyirəm. Demişdim də, burada qalmaq sənin üçün çətin olacaq. Dəni çıxartsak olacaq belə. Demişdim. Burada qalmaq sənin üçün çətin olacaq, problem olmayacaq cümlədə. Deməli burada də özünə sonra vergül qoyulsa belə e, ədadtdır. Yəni cümlənin təsir gücünü artırmaq vəzifəsini daşıyır sadcə olaraq burada cümlələri bağladığına görə özünə sonra intonasiya tələb eliyi bu da vergül qoyulub. Yəni ikisi də ədadtdır ona görə cavab olacaq D variantı. Sən nə mehribanmışsan nə burada A, demək çıxarsaq heç nə olmur. Sən mehribanmışsan. Yəni mehribanlıq dərəcəsini artırmaq üçün əlatı istifadə edir. Yəni bu ədadtdır. Nə təqəs naşına o da çıxar qarşına nə də burada əvəzlikdir. Yəni nəni çıxartsak olacaq baxın. Tökərsən aşına o çıxar qarşına görürsüz məna dəyişdi. Demək ki bu da əvəzlikdir alad dedim desən, əvəzlikdi, bəli. Demək, bu ədaddır, bu da əvəzlik oldu. Yəni bu da doğrudur, cavabımızdı D variantı. Hansı cümlələrdə belə sözlə həm ədad, həm də işarəvəzlik kimi düşünə bilmək olar? Səlim belə danışmaq istəməzdi. Yəni Səlim belə danışmaq istəməzdi, bir də ki, Səlim belə danışmaq istəməzdi. Danışmağı da izah eləyə bilər. Ədad kimi də olanda, yəni ki, heç Səlim belə danışmaq istəməz mənasında ola bilər. Yəni bunu düşünə bilərik. Anasını haraylamaq onun ağlına belə gəlmirdi. Yəni ki, heç düşünmürdü də bunu, heç ağlına belə gəlmirdi. Eee, burda isə sadəcə ədəb kimi olur. Yəni bunu biz işarə əvəzi kimi düşünə bilmərik. Anasını haraylamaq, a, düşə bilərik. Məsələn, anasını haraylamaq onun ağlına belə gəlmirdi. Yəni başqacür gəlirdi, bucür gəlmirdi deyə bilərik. Bu da bunu da məncə götürə bilərik. Mən belə adamları tanımaqda çətinlik çəkirəm. Belə burda e, 100% ikini götürmüyüblər bunlar. Bizim düşündüyümüz kimi düşünmüyüblər. Onun ağlına belə gəlmirdi demək olmayacaq. Ona görə ki, ağlına gəlmək bir yerdədir. Ağlına belə yox, ona görə yox. Yəni burada belə sadəcə ədad kimi olublar. İşarə əvəzi olmayacaq. Mən belə adamlar tanımaqda çətinlik çəkirəm. Belə burada deyər, mən belə adamlar tanımaqda çətinlik çəkirəm. Bir də mən belə adamlar tanımqda səhvini çəkirəm. Yəni bunu da götürə bilərik, amma ikisini götürməməliyik. E, qonşular belə haqsızlıqdan təngə gəlmişlər. Yəni hətta qonşular haqsızlıqdan təngəyəlmişlər də deyə bilərəm. Bir də deyərlər qonşular belə haqsızlıqdan təngə gəlmişdirlər. Bunu da götürə bilərik, amma baxın, burada belə cümlənin ilk sözü olduğuna görə biz bunu sadəcə əvəzlik kimi götürə bilərik, işarə əvəzliyi kimi bu ədad kimi olmayacaq. Çünki e Yəni, olmur da, burada işlər o qədər təəccüblənməyə bilmirsən. Bunu çıxardanda dəyişəcək, hədat kimi işlənmir. E, yəni bu getdi. Biz belə bu gözəli qiymətləndirməmişik. Burada isə belə ədat kimi ola bilər. Hətta biz bu gözəli qiymətləndirməmişik deyə bilərəm, amma ki, mən bunu əvəzlik kimi deyə bilmərəm. Çünki əvəziy olsa, əvəzlik əvəzlik, əvəzlik əvəzliyin yəni, düz yanında gəlib özü verbil form yoxdur. Amma gör düzgün olmaz. Cavab olur 1 3 4. D variantı olur. Baxaq 51-ə. Ədətlərlə anonimli olan bağlayıcıların işləndiyi cümlələri müəyyən edin. Xeyir, a, doğruş şarələr qoyulmuşdur. Xeyir və sərin mübarizəsi əbədidir. E, deməli, burada və bağlayıcıdır, amma ədət adı anonimli yoxdur. Gözlədim, ancaq heç kəs səs çıxmadı. Burada ancaq qarşılaştırma bağlayıcısı da vergül qoymalıdır. Yəni doğruşarda buraxılıb da. Amma bu bilirik ki, həm də əlat kimi də iştirak edir. Yəni ifadə oluna bilər ədət kimi də. Onda biz götürürük ikisini. Bu gün stadiondan bütün müəllimlər, hətta valideynlər də gəlmişdilər. Burada hətta, deməli, ə, hətta burada nədir? Bağlayıcıdır. Deməli, iştirak bağlayıcısıdır. Amma eyni zamanda hətta bilirik ki, ədad qardaşdanavlər bunu da götürür istədim ki hər şeyi özün biləsən ki burda e, deməli bağlayıcıdır çünki cümlələri bağla. Baxım istədim ki özündən sonra vəyl qoymalıdır. Elə belə ki nəsə deyəcək nəyi istədim? Hər şeyi özün bilməyini istədim də. E, demək ki bu ki burda bağlayıcıdır. Eyni zamanda ədad kimi də ola bilər. Onu görə bu da götürürük. Həm səninlə və onunla fəxr edir və və bilirik ki ədad ola bilmir amma sənin ilə onun ilə ə e, səninlə onunla deyə bilərik də, düzdür? Sənin və onun və deyə bilmərik. On görə burdakı i ilə qoşmadı, amma bu və onsuz da bağlayıcıdır. Bu qoşma e, ədat ola bilmir. Bağlayıcıla belə onsuz da, yəni ədat ola bilmədiyinə görə atırıq. Sabah şəhərə ancaq səninlə mən yola düşəcəyik. Ancaq dedik ki biz e, bağlayıcıdır burada. Burda yox, burda ədatdır. Aha, baxın, aha, çaşdırıb bizi. Sabah şəhərə ancaq səninlə mən yola düşəcəyik. Burda ədat vəzifəsində işlənib. Düzdür, bu ədat həm də bağlayıcı ola bilər. Amma şərtdə baxın, ədatlarla homonimli olan bağlayıcıların işləndiyi. Bu ədat olduğuna görə bunu götürmürük. Olacaq cavab 2, 3, 4, 4, yəni A variantı. Sonra 52. Cümlələrin birində istəmiş əvəzliyi heç bir köməkçi hissəsinə homonimli yaratmır. Oğlunun beləcə sərlə danışmaq atanı sevindirirdi. E, deməli, Bu əvəzlik bilirik ki, həm də ədət ola bilər. E, torpağı düzbastığı üçün kimi şəhərə e, işləmiş əvəzlik. Kimi burada əvəzlikdir, bəli və qoşma kimi dənə bilər. Onca görə bunda götürmürük. Elə məhəllələr vardır ki, indi də su üzünə həsrətdir. Burada əvəzlik elədi və elə-belə deyildi ki, həm də ədət də ola bilər. Bunda götürmürük. Sahədi gördüklərinin atasına necə söyləyəcəkdi? Necə burada əvəzlikdir, amma eyni zamanda necə ədad kimi də ola bilər, güvətləndirici ədad kimi. Ona görə munda götürmürük. İndi qozanı hamı özünün yaxını hesab edirdi. Burada əvəzlik hamıdır və bayaq ilk dəstlərdən birində də demişdi ki, hamı sadəcə əvəzlik olur, yəni köməkçi hissəsi ola bilmir başqa. Yəni əsas hissə də ola bilmir əvəzlikdən başqa. Cavab oldu E. Köməkçi hissəsinin amonim ola bilən əvəzlik istəmiş cümlə. Ə, də məni. O miçə şahmatdan sonra kimisə bu əraziyə girməyə cəsarət etməmişdi. Köməkçi hissəsinin amonim ola bilən əvəzliyi. Hə, burada odur əvəzliyimiz, işarə əvəzliyi. Bir də bu var, işarə əvəzi. Yəni bunların heç bir köməkçi hissəsi yomon ola bilmir. Göylərə baxıram, qapısı bağlı, yerlərə baxıram, bağçalı bağlı. Bunlarda ümumiyyətlə e, yoxdur bizdə. Bizim, yəni ədəts ədəts əvəzi yoxdu. Həmin qaranlıq gecədə heç kim yerinə tərbəmək istəmirdi. Heç kim əvəzliyi də heç bir başqa net hissəsinin anonimliyi təşkil edərmi. İbrahim bütün həyatını azadlıq mübarizəsinə həsr etmişdi bütün sadəcə təyin əvəzliyi olur. Nə lazımsa biz kömək edə bilərik. Nə burada əvəzlikdir, amma eyni zamanda nə ədət də ola bilər. E variantı. Cümlənin bir əməl mənalı iki müxtəlif köməkçi söz işlənmişdir. Başqa ə, sifət ola bilər və ə, ə, ədət ola bilər. Elə də zərf ola bilər. Daha doğrusu əvəzlik ola bilər və ədət ola bilər. Deməcəb olacağı ilə A variantı. Həm nida, həm də səsin titsəsi də bilər. Deməli, ay bilir, kəm də isim ola bilər. Bunu götürürük. Hey də isim ola bilər. Bunu da götürürük. Ah da isim ola bilər. Bunu da götürürük. Cavab oldu 1 2 6. Həm nida, həm də səsin titsəsi. Deməli, oy əfəl e, ola bilər. Aman bu da e, deməli isim ola bilər. Gərək, vay, əfərin. Vay da ola bilər isim. Deməli oldu 3 4 5. Hansı cümlələrdə işlənmiş ədad feilə nominalik yarada bilər? Gəl sabah keçəyimizdən aşağı gəl əmr ədadı feilin omonimlik yarada bilir. Bunu götürürük, artıq susmağın vaxtı deyil. Artıq bizdə e, burada yəni əmr ədadı olmandan görə e, feilə nominalik yarada bilmir. Burada feilə əmanilik yarada bilər deyəndə elə əmr ədadı var nəzərdə tutulur. Vaxtında yağancağa gəlin. Burada da gəl ümumiyyətlə feildir. Ədad deyil. Bu da getdi. Bağa bax uzum olsun. Burada da bax feild ədad deyil. Qoy mən toxo olum, özgələr iylə nədi karım. Burada qoy ədaddır və əvəzlik, daha doğrusu, feilnəmoni təşkil edir. Olacaq bir bəs. 58. Hansı cümlələrdə istəmiş ədad feilnəmoni yarada bilər? Baxın, qoy əmr ədadı da feilnəmoni yarada bilir. Burda gəlin, e, burda da ədətdir. Gəlin məni bu sərə qatmayın. Cümlənin xəbəri olduğuna görə bu ədətdir və fenomen Mirada bilir. Bunu götürürük. Kağıza həvəslə o da qol atdı. Dodaq ağzlan görünsəyir, burda ədət yoxdur. E, deməli, e, qız yetər bu dəfə daha çox pambıq yığmışdı. E, Burda da yəni feylənom yerada bilən ədad yoxdur, əmnədad yoxdur. Yoldaşlarına bax, evlət gətir, bax da burda feyl dədad deyil. Deməli 1, 2 oldu. Hansı nümunələrdə kipağlayıcıdır? Mən elə ölkədə yaşayıram ki, mavi fiqllər əsafəldir. Baxın, kini çıxarsaq mənə dəyişiklik baş verəcək. Ona görə bu bağlayıcıdır. Amma burda bir söz, daşlara dəymə vuracaq. Gözə səs olsa da söyləmə, burax. Ona görə bu yəni çıxarçaq bunu heç bir dəyişiklik olmayacaq. Sadəcə emosional əm, təsiri azalacaq. Ona görə bu ədaddır. 1 bağlayıcı oldu, 2 ədad oldu deyilir ki, burada da çıxarsaq dəyişəcək bağlayıcı. E, deməli, deyir bağlayıcıdır. Götürürük 1-i, 3-ü. E, Ağlı oldu ki, ifrat etməsin. 4-də götürürük, burada da çıxarsaq dəyişiklik olacaq. Osəy şey ki, bizlərə lapaşkardı, deyə bilərik. Osəy şey, bizlərə lapaşkardı, orada da gizli bir xəzinə vardı, deyə bilərik. E, yəni çıxarsa bir şey çox şey dəyişməyəcək. Ona görə 5-də ədaddır. Bir yerdəki halalı yoxdur, o, orada bərəkət olmaz. 2 burada bağlayıcıdır ə çünki daha doğrusu ədaddır bunu da çıxarsaq çox bir şey olmayacaq. Bu da getdi. Hansı nümunə? Deməli oldu 1.4. Hansı nümunədə ki bağlayıcı deyil? E, deməli mən elə ölkədə yaşayıram ki, burada bağlayıcıdır. E, yəni fikrin verin, çıxartsaq əgər e, cümlənin məzmunu dəyişəcəksə, bu demək ki, bağlayıcı imiş. Amma dəyişmirsə bu ədaddır. İndi burada dəyişmədiyinə görə, daha doğrusu dəyişdiyinə görə bu bağlayıcıdır. E, Bir söz qaçlara düyün vuracaq. Baxın, bir söz qaçlara düyün vuracaq. Burada bunu dedik, dedik ki, bu ədəd də bunu götürür. A, bunun əksi deyilə. Əksid isə biz bildikdə burada olacaq 2 5 6. 2 5 6. Aha, baxın, bu cümlə bir dənə fərqlidir. Sanki məndən incimsən, sən qardaşımın nə günahı var? Sanki 2-ni burdan çıxartsaq, cümlənin sadəcə təsir gücü azalacaq. Başqa heç bir şey dəyişməyəcək. Yəni sən məndən incimsən, qardaşımın nə günahı var? Hı, heç nə olmayacaq. Cavab 6 demək ki 2 5 6. Bənəliklə bu mövzunu testlərində bitirdiq. İnşallah bu digər mövzumun da testləri yaxında gələcək. Sual sayı bunda ümumiyyətlə çoxdur, yəni indikindən daha çoxdur. 108 dənədir. Bəlkə bunu ayırıb izah etdim sizə isə. Burada 60 dənə idi. Video biraz çox oldu, 1 saat alındı. Mən sonda biraz əgər tez danışmışamsa Yəni bunu sürətnə aşağı sala bilərsiniz videonun nəzər başa düşmək üçün. E, əgər yenə də hər hansı bir sualınız qalsa, heç bir sualı ötüb keçmədim, amma yenə də nə səbir sualınız olsa, bunu mənə şərh bölməsində bildirə bilərsiniz, cavab verəcəm sizə. E, bu qədər. Sağ olun. Hər videonu bəyənilsə like atmağı və kanala abunə olmağı unutmayın. Gələn videolarda görüşərik. Sağ olun.